Meyvə suyu kimi təqdim olunan qorxulu içki. Rəng dəyişmədi, kimya bir rəngdir. Tərkibində ziyanlı qatqılar. Ağzınızda şirin miqdarı qalırsa, aromatizatorlar vurulur. Diabet təhlükəsi, qarşısını almaq yolları. Diabetik şöbələrdə satılan məhsullar reklam xarakterli olan bir məhsullardır. Onu yiyərək qaraciyərinizdə pilənməni daha da artırırsınız. Uşaqların sağlam qidalanması üçün təbii məhsullar. İmmun sistemimizi gücləndirir. Həm beyin qan dövranına yaxşı təsir göstərir. Sabah elə çarədə baş sponsor çörəkçi, xüsusi sponsor penguin boyaları, sponsorlar APP-yə, Qızıl Quyu limanatları.